bir ayın içinde bir inverterden bir случай bo'lib qoldi. Servissiz urdik. Şu indi özünüz yine realini işletip gördünüz. Şu bizden videonu görüp durun adamlara tavsiye berasizmi, ne deysiniz? Servis aytib, reski gelib almashib ketdilar. Özleri. O'zlari shunday holat bo'lib turibdi, ishlarni debdi dedik. Görüp verdiler. Reski gelib, görüp, almashib ketdilar. Aktivnisi shu 1300 dumku ashla vaqti 1600 dan chiqqan vaqt bo'ldi. 90 ming kilovat limit olar edik. Hozir shuni son içinden yarımını net tuttu. Avtomatlar ham Deltron, hammasi yeni avtomatikalar yaxshi firması. Molniya защита, zazimleniya. Hozir başımızda limit dedi, ne dedi? Ötüp ketishlar. Hisoblashdan ham ko'p ketdilar. Реально временada görüp o'tirmizdan. Programma öyle. Elektroenergiya davlatdan tutmiz. Sonun ishini qopib bertirgan. Assalomu alaykum barchangizga. Deltron o'zining YouTube kuzatuvchilari, bizani uzoq yaqindan kuzatadigan yurtdoshlar, hamyurtlar. Bugun yana bir YouTube videoni sizlarga tayyorlatamiz. Bu YouTube videomiz o'zini natijasini bergan, o'zini energiyasini ishlab chiqarib, egasini foydasini kelgan yana bir stansiyamizni ko'rsatamiz. Bu katta stansiya desak bo'ladi, 265 kilovatlik stansiya. Urganch shahrindagi Tilla Domor xususiy korxonasiga qo'yib bergan stansiyamiz. Bu stansiyamizda 1,5 yildan o'tgan, sityoy tizim qilib berganmiz. Jinko panellarini qo'yganmiz, Solox invertorlarini qo'yib ishlatib berganmiz. 1,5 yildan mana ishlab o'zini natijalarini berib turibdi. Bu videoda biz esa egasinden realni odzivlarni nechik ishlatib turibdi, foydasi bormi, yo'qmi, hamda shuningdek katta korxonalar uchun nima plyusi bor, nima minusi bor, qo'ysa bo'ladimi? Shular haqida gaplashamiz, egasini o'zidan eshitamiz. Agarda siz ham tadbirkor bo'lsangiz yoki sizdan shuningdek katta korxona yoki tashkilot bo'ladigan bo'lsa, sizdan energiyaga shuningdek katta talab bo'ladigan bo'lsa, menimcha videoni oxiridan ko'rsangiz, shu videodan keyin sizga quyosh paneli kerakmi, o'zingiz bilib olasiz. Videoni o'tirib oxirigacha ko'rishni maslahat beramiz. Agar kanalga toza bo'lsangiz, podpiska bosib, kommentariyaga fikrlarni yozib keting. Biz videoni boshlaymiz. Hozir birinchi sizlarga bir stansiya haqida, nechik mahsulotlar ishlangan haqida bir ma'lumot berib o'tsam, kelsangiz, shuni ko'radigan bo'lsangiz, bu yerda panellarimiz Jinko Solar 625 lik panellardan qo'yilib turibdi. Bu yerda ustanovkalari, konstruksiyalari atsinkonniy nержавеющий materialdan ishlanib turibdi. Bu degani dim yaxshi, nechun desa, siz quyosh paneli qo'ydirajak bo'lsangiz, iloji boricha shunning umri uzoq, ya'ni suv va nama chidaydigan materiallardan ishlating konstruksiyalarni. Alyumin bor, shu nержавеющий, shu atsinkonniy materiallarni ishlatsangiz, albatta umri uzoq bo'ladi. Nechun desa, panelni o'zina 10 yil, ishlashini esa 30 yil garantiya berilgan. Bu shunning umri uzoq, sizga ko'p vaqt xizmat qilib beradigan narsa. Agarda siz uni yaxshi, to'g'ri ustanovka qiladigan bo'lsangiz, albatta, vaqti bilan obslujeniya qilib turadigan bo'lsangiz, ya'ni chang bo'lsa ustlarini yuvib, chirt-pırtadigan bo'lsa, qarashib turadigan bo'lsangiz, sizga 30 yil ishlab beradi. Bu yerda ham shu bo'yicha yana atsinkonniy materialdan ishlangan konstruksiyalari, bu yerda chetlari alyuminiy krepleniyalar turibdi. Bu yanda PV'larimizni o'tishine bir e'tibor bersangiz, bular ham atsinkonniy latoklarda o'tib turibdi. O'zining zavodskoy latoklari bo'ladi. Chetlari do'shik bo'ladi, havo aylanishi uchun, usti zakriy bo'ladi. Bu olinib qo'yiladi yana. Olinsangiz ichida PV'lar yana. Shuning narsalardan ishlatib berganmiz. Inverterimiz Solox, uni hozir pastda ko'rsatib o'tamiz. Bu stansiyamizni ishlanishi gün chiqar, gün batar qilingan. Ya'ni shunday zdaniya bo'ladigan bo'lsa, bu yandan quyosh panellarni
yatırıb bərgənmiz. Bu yerdə isə bu stansiyamızda invertorlarını joylashtirganmiz. Yəni şu şiferin tenində invertorlarımız 3 invertor boladı общий hesabda. İkisi 80 kW-lık, bir danası 120 kW-lık. Bunlarımız 3-cü, 2-ci invertorlarımız 80-80-dən boladı. Şitlərini yine görsəniz də boladı. Как положение SPD, предохранителlər bilən, beynini avtomatları, molniyazda şitalar həmməsi как положение iz zazimleniyalar qoyulub durdu. Wi-Fi modemlərim hər birisinə takılıb durdu. Bu da yəni приложение arqalı общий stansiya neçə kilovat işlət durğanı, neçə son pul alıb durğanı, neçə rasxod olub durğanı həmməsini göstərib bərədi. Üçüncü invertorumuz yan tərəfdə. Yan tərəf Tulla Damar xüsusi karxanasının energetiki Grigori şu stansiya haqqında bir özünüz podpisçilə realini otuzub versəniz. Nəticə bər tutdu, şu 1,5 yıldan bəri neçə bir işlət tutdu, bızıqı, düzükü, sizə faydası deyil tutma, rasxodunuzun neçə faizini, neçə miqdarını kaplatdırğan haqqında. İşte bu görüb oturğan adamam, koyacaq bu planlaşdırıb bir adamlaram, şundan keyin bir решение qılsa, faydamız deyilsə deməm. Tamam, keyin yaxşımızlar. Şu qovamıza 1,5 yıl boğan olsa, şu aralıkta bir ayın içinde bir invertordan bir случай olub qaldı. Servis vurduk, servis etib reski gəlib almışlar bəlkə gitdilər. Özləri? Özləri, şimdi xalat boturdu işlərində dedik. Görüb bərdilər. Reski gəlib, görüb, almışlar bəlkə gitdilər. Qoşumça pul, sul, aplata? Yox, heç nə aplatam olmadı. Şu servisinə garantiya vergəndən bəlkə getdilər, malades, rəhmətliyiniz. Əgər nəsinə gəl adam olsaq, effektivnəsinə, bərk tutdu yaxşı. Məsələn, 1200-1300 yaş vaxtda hazır enerjiya çıxarıb bərk tutdu. Şunu yok adadan rasxodumuzdan 40%, 35% kaplab tutdu. Şimdi 1200'iniz aytqanız o bir günlük işlət durğan kilovatı. Gəlib işlət çıxırsaq, indi quyaşlıq panellərin çeviri 10 saat bərədik o. Avan, indi 7 saat yazını günü. Effektivnəsi 1300, quyaşlı vaxtı 1600-dən çıxan vaxtlar oldu. Effekti yaxşı, zor. Bu nəsinə yalan olsaq, 40% üzərimizdən yok adadan enerjiyadan kaplab durdu. Üzərimizəm yaxşı oldu. Məsələn, 90.000 kilovat limit alar edik. Hazır şunu son işindən yarımını nətib durdu. 40%, 35% yaxşı. Rasxodla kəməyən? Kəməydə. Sezlərdi dərəcədə? Sezərli. Bizənin ulu qarxanada axır. İndi doğru. 15%, 20% deyəndim kətdə getdi. 35-30 yaxşı günləri 40%-larımıza gəlib durdu. Doğru. Vaxt ötüb, mənimcə yenə faizlə diklənib, faydası. Solub sinələrini invertorlar yaxşı, bir gəp tapılmadı ana. Avtomatların, Deltron, əmməsi, yine avtomatikalar yaxşı firması. Zamkanya, Yeçkani, yanıq getirir. Olmadı. Şu xalatı şu yönədən yenə görünüb durdu, əmməc yaxşı. Simlərəm yaxşı kaçısını taşıyan, Deltronun özününki. Özü quyaş panel ustanovkası, balla montajları neçə? Montajlar boyunca yaxşı. Kəmsküliklərini aytdıq, risk etib bərk etdilər. Molniya zaşita, zazimleniya. Həmməsində yaxşı. İşlərindən könlünüz doğru? Könlümüz bağlı. Rəhmətliyimiz bağlara üzərimizdən şu usta işi. Başının axırınadan yürüdü, bitirib, bəri çıxıb, bərk etdiyini. Hesablaşlarına koyub bərk etdilər. Realni временiyədə görüb oturmazdan. Proqramma öyle. Elektrik enerjiya devlətin atdığımız son işini kaplab bərk durğanı. Şu yerləri zayı, həmməsi yaxşı, sol qısmı. Bir proqramda gördüyümüzdən. Şu indi özünüz yine realini işlətib gördünüz, şu bizən videonu gördürün adamlara təvsiyə bərəsiniz, nə deyirsiniz? Təvsiyə 100% bərəmiz. Nə üçündəsə hazırki həyatda məncə bir şu nəyə batırmız? Zamanın tələbi şu boppadır. Bir koyuş gerek. Nəsə köp, kəməməz. Effekti yaxşı, bir başımızda limitlidir, nə dedi, bir ötüb getiş, nədir? Təvsiyə bərəməm əmməyə. Özüməm koyacaq mən hazır nə boyunda ötdük, koyarımız da qalası. Öyle.
Zor, mənimcə ucu katta ko'pchilik shu narsaga o'tib turibdi. Hava. Svet o'chishini mənimcə o nəticə bo'ladi, gibridni решение qilib turib. Vaqt o'tib o'zingizni investitsiyangiz ham aylanadi. Hava. 2,5 yılda maksimum любой stansiya özünü pulunu qaplab işləb çıxarıb verədi. Yanına ucu investisiya olub aslan bir yerdən pul gəlib durardı da. Şu yine zavodumuza şunçalık fayda verip tuttu. Başta o an katta gap 40%. Tamam. İşte 2 yıldan üzerinden aklap giderdi. Ondan ki уже neyse ne yaxşı işler. Plusa girib getə Plusa verədi. girib para verədi. Şimdi Acayip. bize de emniyet tavsiye etmemiz. Elektron Solux şu firmaları emmesi telefon organını aladılar ve servis etip belki dediler. Bir ne yok. Şu organdan geledi. Başka ne olayımız? Şu Baladan könlünüz yox. oradan hava göndermemiz mutlu. Katta rahmet sizə işançınız Siz üçün. də. Baxılasa. Gördüyünüzlə, eşitdiyinizlə real oldular baxılasa. İndi bəyanı özlərinizdə. Bas asla qazın.